tənəzzülə uğrayan və on illərlə darvazası bağlı qalan təsərrüfat yenidən işə başlayır. Burada Cənubi Qafqazda yeganə və ilk olan əkilik təsərrüfatı yaradılacaq. Əkilik təsərrüfatı Azərbaycan ənənəsi, Azərbaycan brendi altı ilə, lakin Yapon investisiyası və Yapon dəqiqliyi ilə hazırlanacaq. Heç kimə sir deyil ki, Yapon keyfiyyəti dünyada bir trenddir. Şəkidə elə bu keyfiyyətdə mərmər ət istehsal olunacaq. Yaponiyalı investorlar bu sahəyə yatırım edəcəklər. TT International Development Sawada Taro toモします. Şəkidə heyvandarlığa, ətlik sahəsinə yatırım edəcəyik. Layihə bir neçə mərhələdən ibarətdir. İlk olaraq yem bazasının yaradılması, müasir ətçilik və kəsim anqarlarının inşası nəzərdə tutulur. Əldə ediləcək mərmər ət dünya bazarına Made in Azerbaijan brendi ilə ixrac olunacaq. Mərmər ət deyilən məhsul Kobe və Yaponiyada saxlanılan Wagyu cinsli inəklərin ətindən hazırlanır. Ət sanki mərmərə bənzəyir. Bu səbəbdən əti mərmər mal əti adlandırırlar. Bu məqsədlə saxlanılan heyvanlar mütləqdir üçüncü nəsli olsun. Bəslənilməsi də fərqlidir. İnəklər seçilmiş otlar və buğdayla qidalandırılır, premium sinfinə məxsus bahalı pivə içir və stresə qarşı masaj olunurlar. Mərmər ətin 1 kiloqramı xarici bazarda 1000 dollara yaxındır. Taro Sada-san'ın yücün de ari, Nihon'un toşkanı şitori de mozalimasu. Layihə 7 ilə başa gələcək. Burada Yapon texnologiyası əsasında istehsal sahəsi quraşdırılacaq. Bu işə Yapon mütəxəssislər cəlb edəcək. İstehsal sahəsində ayrıca kəsim bölmələri olacaq. İstehsal ediləcək mərmələt ixraca yönləndiriləcək. Məhsulun müştərisi var və satışla bağlı çətinlik yoxdur. Azərbaycanda heyvandarlığın tarixi min illərlə ölçülür. Və Azərbaycan mətbəxində ət və ət məhsullarının xüsusi yeri var. Lakin Şəkidə yaradılacaq Yapon layihəsi ilə yaradılacaq təsərrüfatda xüsusi biliyə malik olan işçilər lazımdır. Bunun üçün artıq 10 nəfər seçilib, onların sənədləri hazırlanıb və onlar Yaponiyaya ezam olunacaqlar. Qeyd edək ki, Şəkidəki ət istehsalı müəssisəsi uzun illər fəaliyyətsiz qalmışdı. Müəssisənin 1000 hektarla əkin sahəsi də Yapon iş adamlarına 44 illik icarəyə verilib. Xarici investorların Azərbaycanın seçməsində əsas amillərdən də biri Azərbaycanın beynəlxalq marşrutların üzərində olmasıdır. Bildiyiniz kimi, həm şimal-cənub, həm şərq-qərb marşrutları məhz Azərbaycanın ərazisindən keçir. Burada logistik baxımdan bütün infrastruktur mövcuddur. Həm beynəlxalq avtomobil magistralı, həm dəmir yolu və yeni yaradılan əkilik təsərrüfatı da məhz bu əraziyə yaxındır. Əli Səmədov, İbrahim Mustafayev, Azərbaycan Televiziyası, Şəki.